Bu avtomobilin texnoloji innovativ həll baxımından heç bir novatorluğu yoxdur, amma o, yüksək texnoloji tətbiqləri ideal səviyyədə özündə cəm edə bilib. 2010-cu ildə Renault Duster satışa çıxarılanda hamı bilirdi ki, o tezliklə bestsellərə çevriləcək. Büdcə segmenti üçün bestseller crossoverin özünə məxsus keyfiyyətləri çoxdur. Keçimli, dözümlü, ucuz. Avropa avtomobilləri ucuz olmur, amma Duster segmentində əsil tapıntıdır. Qiymətinə görə Duster büdcə kateqoriyasına düşür, lakin layihə baxımından eyni sözü demək olmaz. Renault-Nissan Alliansı Duster layihəsinə 290 milyon avro pul xərcləyib. Onun platforması zamanla sınanmış platformadır və ümumilikdə o, Renault-Nissan Alliansının yığma komandasının məhsuludur. Müzik 2014-cü ildə 1 milyonuncu Duster istehsal olundu. Modelin yenilənməsi də həmin ilə təsadüf etdi. Nurgün Motors artıq Duster modelinin avtomatik sürət qutlu variantında təqdim edir. Onun kapotunun altında 2 litrlik 135 at güclü mühərrik dayanır. Digər variant test etdiyimiz 1,6 litrlik mühərrikdir ki, onun 102 at gücü var. Həmin komplektasiya mexaniki sürət qutusu vasitəsilə idarə olunur və onun tam çəkimli versiyasıdır. Avtomobilin quruluşu da onun keçimliyindən xəbər verir. Aşağı hissənin geometrik forması, maillik məhz bu imkanlara görədir. Avtomatik sürət qutlu 2 litrlik mühərrikli komplektasiyanın 16 düymlük tünd rəngli yaraşıqlı diskləri var. Ehtiyat təkər aşağıda yerləşdirilib dəmir disklə. Baqaj həcmi 400 litrdən artıqdır. Arxa sıra oturacaqlar 60-40 nisbətində qatlanır və baqaj həcmi 3 dəfədən də artıq arta bilir. Tam 16 litrlik mühərriklə Duster'in salonuna baxanda demək olar ki, o Avropa avtomobili üçün asketikdir, amma artıq 2 litrlik variantda avtomatik sürət qutusu ilə touchscreen funksiyalı multimedia sistemini qoyublar. Söz yox ki, Duster'də ekonom klas atributlarını görmək mümkündür. Duster ən əvvəli funksional dostdur. Duster o qədər uğurlu oldu ki, Nissan onun platformasında Terrano modelini istehsal etdi. Uğurun əsasında isə Alliansın eksperimentlərdən uzaq olması və zamanla sınanmış layihə həllərindən istifadə etməsi durdu. Nəticədə isə mükəmməl avtomobil alındı. Avtomatik sürət qutusunun manual idarə etmə rejimində var. Sürət qutusunu sola çəkir, daha sonra da yuxarı aşağı hərəkət etdirmək lazımdır. Pillələr dəyişir. Sükan ilk başdan sadədir, amma multifunksionaldır. Onun arxasında düymələr var, audio sistemin işinə nəzarət edir, həm də telefon zənglərini hands-free cavablandırmaq mümkündür. Duster'in təchizatında parking köməkçisi də var. Avtomobilin ən üstün cəhətlərindən biri onun gücləndirilmiş askısıdır. Çünki o funksional crossoverdir və kələk götür yollar Duster üçün qətiyyən qorxulu deyil. Qeyd etdiyim kimi crossover Nurgün Motor tərəfindən müxtəlif komplektasiyalar təklif olunur. Renault Duster'i 18.900 manatdan başlayan qiymətlərlə əldə etmək imkanınız var. Renault, ünvanlar, Babək prospekti 28D, Bakıxanov qəsəbəsi, Şamil Kamilov küçəsi 1. Telefonlar 012-447-27-21, 012-428-6701, 012-934.